Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə çox düşmə bir mənzil təklif edirəm. Mənzil bu dost mərkəzinin arxasında yerləşir, Xırdalanda 11 mərtəbəli binanın 8-ci mərtəbəsidir. Qazlı və kubçalı mənzildir. Mənzilin sahəsi 36 kvadratdır. 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Bütün əşyaları qalır mənzildə. Və əşyalardan var, soyuducu var, paltaryuyan var, kondisioner var, kladovka var. Bunların hamısı qalır. Çox əla qiymətədir. 11-in 8-i mənzilin qiyməti 37 min manat. 37 min manat və çıxarışı var, kupçası var konkret. Düşmə mənzildir. Hər deyəndə belə mənzil ələ düşmür. Ona görə də mən izləyicilərimə tövsiyə edirəm ki, gəlsinlər belə bir mənzili, bu mənzili alsınlar. Məsələ ondadır ki, belə kiçik kvadratlı mənzillər həmişə kvadratı baha çıxır. Yəni, baxın, bu mənzilin bir kvadratı 36 kvadratdır. 37 min manata satılır, əşyalı zaddır. Əşyaların çıxsaq, orada xaladelnik var, soyuducu var, kondisioner var. Bunların necə öz 4-5 min manat pul tutur. Yəni, bunları kənara qoysaq, hesab edin ki, mənzili siz dəyərindən ucuz alırsınız. 37 min manata. Alıb gənc ailə üçün çox əlverişlidir və yaxşıdır. Və yaxud da ki, alıb kirayə verə bilərsiniz. 300 manat həmin alan kimi verəcəksiniz kirayə. Nəzərə alsaq ki, bütün əşyalar da var burada. Siz əşyalara da pul xərcləməyəcəksiniz. Alıb həmin ya gənc ailə yaşaya bilər və ya kirayə verə bilərsiniz. Nəzərə alsaq ki, Mühəndislər Universiteti də kompleksin yaxınlığında yerləşir. Haradasa bir 300-400 metrliyində. Mənzil bir gün qalmayacaqdır. Alıb kiraya verirsiniz. Və ya gənc ailə üçün də superdir. 11-in 8-i 36 kvadrat bütün əşyaları ilə bərabər 37 min manata. 37 min manata. Əmlakçı nömrəsini linkin altında görəcəksiniz. Zəng edin, danışın, gəlin, baxın. Bu mənzil xoşunuza gəlməsə belə yenə siz bizlə əlaqə saxlayın. Biz sizə uyğun mənzil almağa kömək edərik. Mümkünüz varsa satışda yenə də deyin, kömək edək. Sağ olun.